Evdə doğrudan necə qalırsan? Rahat qala bilirdin. Yəni başını nə ilə qatırdın əsasən? Mən istədiyimdə YouTube-u qaşıyıb. YouTube-da heç nə qalmayıb. 6 il, 7 il bundan qabaq ki, futbollara baxır, oradan nə baxır. 7 il bundan qabaq ki, futbola baxır. Nə qədər gedib qabağa? 7 il dala gedib bu. Doğrudan. YouTube-da doğrudan tarixi sənətli filmlərə baxıram. Aha. Qaba bir şey qoymur, baxır. Dünən səhər saat 6-ya kimi niyəsə görə boksa baxmışam. Boksdan mənə bağlı tutamıram. Məni boksa bağlayan nədir? Bir tərəf filmdə saxla. Bax, karantin vaxtı baxdığın hansı dünya şöhrətli film oldu ki, sən dedin ki, bu nə ilə dünya şöhrətlidir? Yox. Yəni, orada hansı səhvləri tapdın? Hə, səhvlər. Dünya şöhrətli film yox, öz filmlərimə baxdım və düz tapanmadım. Hətta fikirəşim, bu nədir çəkilmişsən, elmədən, bax, küyə düşmüşsən, hər şey də, oğlum, onlar dəvət edibdir, sənə oğlum. Maqiyyət də hər şeyi həll eləmir, amur oğlum. Belə başım itib, bax, belə gözü qara, çəkilmişsən. Yalnız, bax, bu səmimi etirafı yalnız Elməhdin Cəfərov eləyə bilərdi. Etiraf dəllə, yəni, hamı bunu deyildir, mən indi hədə, etiraf. Kim deyirdi? Hat! Film var ki, mən çəkilmişəm, satılmayıbdır. O qədər üzülmüşəm, 2 il, 1 il depresiya. Mən indi baxdım, elə söyündüm ki, nə yaxşı satılmayıb? Nə yaxşı bu çox adam görməyib, ay Allah! Biləkədən qutarmışam, belə bir yaratılır. Yaxşı!